Dövlət Sərhəd Xidmətinin əsgəri özünü güllələyib. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən bildirilib. Qeyd olunub ki, xidmətin sərhəd qoşunlarının ən sayılı hərbi hissəsinin əsgəri Baxış Əliyev Onur Nazimoğlunun istifadəsində olan silahla özünə atəş açması nəticəsində xəsarət yetirməsi faktı ilə bağlı hazırda Lənkəran Hərbi Prokurorluğunda Cinayət Məcəlləsinin 125-ci maddəsi ilə cinayət işi başlanılıb. Hazırda qeyd olunan iş üzrə istintaq davam edir.